Əhl-i-Beytin çox çətin gecəsidir. Bu gecə çox çətin gecəsidir. Peyğəmbər Həzrəti Əliyə xəbər verəndə ki, nələr olacaq, xanım Zəhraya hansı zülmlər olunacaq, deyib, Həzrəti Əli baxdı, dedi, ya Rəsulallah, mənim qəmim onda bitməyəcək yəqin heç vaxt. Əgər doğrudan da sizin dediyiniz kimi olacaqsa, sənin dediyin kimi olacaqsa, onda mənim qəmim, qüssəm daha bitməyəcək yəqin ki. Həzrət Əli əleyhissalam səbir dağı idi. Ondan daha səbirli adam təsəvvür eləmək mümkün deyil də, düzdür, Peyğəmbərdən sonra. Deyirlər ki, qayıdır evə, kəniz gəldi, xəbər verdi, xanım Zəhranın vəziyyəti çətindir, ağırdır. Mən İmam Zaman ağanı dəvət eləmək istəyirəm ki, son məclisə. Bilirəm ki, İmam Zamanın nəzəri bu məclisdə olub, hər an məclisdədir. Amma yenə də xüsusan vuzun adından anasının bu məclisinə xüsusi nəzər eləməsini istəyirəm. Bizim yəqin ki, hamımızın xüsusi nəzərə ehtiyacımız var. Deyir ki, çıxıb gəlir evə tərəf, gördü ki, uşaq qaçar, nəfəsi kəsilər. İmam Həsənlə İmam Hüseyin belə gəlirlər ona tərəf. Baxdı, sual dolu baxışlarla. Adam hərdən bilir ki, nəsə olub, amma qorxur o söz eşitməkdən. Həzrət Əlinin vəziyyəti belə idi. Deyir, sual dolu baxışlarla uşaqlarına baxdı. Deyir, dedilər ki, ata heç nə demirik, nəfəsləri kəsilə. Ancaq tez özü evə çatdır. Tez özü evə çatdır. Yazırlar ki, bu sözü eşidəndə Əli yıxıldı yerə, özündən getdi. Bildi ki, Fatiməni itirir. Deyir, su səpdilər, Əlini özünə gətirdilər. Təsəvvür edin mənzərəni, Əli ayaqyalın küçəni qaçır evə tərəf. Həsənlə Hüseyin də dalıcan qaçır.